Ermənistanın Azərbaycan-Ermənistan sərhədinin Tovuz rayonu istiqamətində törətdiyi hərbi təxribatın qarşısını alarkən şəhid olan 12 hərbi qulluqçumuzdan biri də Gizir Yaşar Babayev olub. Biqaz xəbər verir ki, şəhidimizin toyda rəqs edən zaman çəkilmiş görüntüləri sosial şəbəkədə yayılıb. Görüntülər izləyicilər tərəfindən ürək ağrısı ilə qarşılanıb. Qeyd edək ki, Axtava rayonunun Köçəskər kəndinin sakini Yaşar Babayev ailəli olduğu 8 il ərzində övlad həsrəti ilə yaşayıb. 8 ildən sonra ona övlad nəsib oldu. Lakin o körpəsinin doğulduğu günü görə bilməyib. Şəhid gizirimiz yolunu gözlədiyi qızına Narin adını verib. Allah rəhmət eləsin.